Kadr Ehtiyatı Bankının yaradılması gənc liderlərin formalaşmasında rol oynaya bilər. Ötən gün Prezident İlham Əliyevin yüksəliş müsabiqəsinin təsis edilməsi haqqında sərəncamını şərh edən Gənclər və İdman Naziri Azad Rəhimov belə deyib. Prezidentin sərəncamı intellektual səviyyəsi və idarəçilik keyfiyyətləri yüksək olan perspektiv rəhbər şəxslərin müəyyən edilməsini, dəstəklənməsini və ölkədə Kadr Ehtiyatı Bankının yaradılmasını təmin edəcək. Dünyada çoxlu ölkələrdə belə bir layihələr həyata keçirilir. Elə Rusiyada, bizim qonşu ölkədə siz ola bilsin ki, televizorda görmüşsünüz. Onların prezidenti də belə gənc kadrlarını, gənc liderlərini görüşür. Və bu yaxında, səhv eləmirəmsə, bu gənc kadrlar təlimdən sonra, proqram çərçivəsində iştirakından sonra müxtəlif yerlərə təyin olunublar və hal-hazırda dövlət işlərində işləyirlər. Biz belə düşünürük ki, elə bu bankın yaradılması, onların içərisində əsl liderlər aşkar edilməsi, onlarla iş aparılması, belə bir təcrübəyə göndəriləsi və digər qurumlarda onların praktika şəklində işlənməsi həqiqətən də belə bir gənc gələcək liderin formalaşmasında böyük bir rolu ola bilər. Və ondan sonra da mən belə düşünürəm, bu kadrlar ehtiyat kimi müxtəlif yerlərdə işləyə bilər və Azərbaycan üçün böyük bir xeyir gətirə bilərlər.